Ben Binaenaleyh Abbas Ali, Merkez Rahim Kasımasının Cerrahi Şöbəsinin şöbə müdürüyəm. 40 ilə yaxın ki cərrah işləyirəm. Xalqımıza həmişə qayğısına qalıb xidmət edirik. Bizim səhiyyədə dünənki hadisə ilə əlaqədar istəyirəm öz fikirlərimi bildirəm. Sosial şəbəkələrdə yayılan yəni xəbərlərə görə bizim hal-hazırda səhiyyəmizin olan inkişaf Respublika Prezidentinin İlham Əliyevin qayğısı nəticəsində Mehriban xanımın gördüyü işlər haqqında yəni səhiyyə olan diqqət mənə ilə yarır ki, yəni bütün heç bir MDB dövlətlərində bu qədər yəni səhiyyə diqqət ayrılmır. Qazaq rayonumuzda gözəl səhiyyə ocağı tikilir. Mən deyərdim ki, Respublikada ən gözəl səhiyyə ocaqlarından biridir. Böyük bir xəstəxana hesab olunur. Səhiyyəmizdə 500-ə yaxın işçi çalışır. Gözəl həkimlərimiz var, savadlı həkimlərimiz var. Həmişə xalqın xidmətindədir. Son zamanları bu koronavirus ilə qədər biz hamımız öz bütün diqqətimizi, qayğımızı, işimizi bu xəstələrə yönəltdik. Ona görə də xəstəxananı öz yerimizi verdik həmin xəstələrə. Həmin xəstələr orada yerləşirlər, həmin xəstələr orada qayğı göstərilir. Biz də əlimizdən gələnlərə yardım edirik. Bizim xəstəxanada bizim cərrahiyyə şöbəsi Respublika demək olar ki, ən gözəl şöbələrdən biridir. Reanimasiya şöbəmizdə demək olar ki, Bakı şəhərində olan şərait yaradılmışdır. Mən deyərdim ki, Bakı şəhərində çox xəstəxananın elə bir şərait yox idi. Dahi reanimasiya şöbəsi, təcili yardım xəstəxanası, yəni bütün bunların hamısı bizi çox sevindirmişdir. Lakin Respublikada o vəziyyət yəni pandemiya nəzərdə biz bütün diqqətimizi oraya yetirmişik. Mən öz rayonumuza diqqət yetirim. Yəni bununla əlaqədar biz hamımız bizim köhnə səhiyyə ocaqlarında yerləşdirildik. Yəni iş fəaliyyətimizi dayandırmadıq. Bu da bizim səhiyyə rəhbərliyinin səyi nəticəsində bütün ocaqlar gəzdirilir. Yəni baxıldı, bütün şəraitlər yaradıldı. Hal-hazırda da bu dərəmdə şöbəmizə remont gedir. Yəni köhnə ocaqlardır. Əmək işləmək üçün yararlıdır. Ona görə mən elə başa düşürəm ki, yəni dünənki hadisəyə görə, sosial şəbəkələrdə bu yayılan məlumata görə təcili yardımlar bizlə yeni vəziyyətdədir. Yəni onlar da təzə yerləşdirilib aparılıb oraya. Orada da remont gedir, orada da bütün remontlar gedir. Və bu məsələləri qaldırmaq bir o qədər də düzgün döyüşür ki, remont olunardır, təmir olunardır. Təmirdən sonra təminat. Mən sizə deyim ki, Respublikada Qazaq rayonu kimi heç bir yerdə belə təminat yoxdur. Hər təminatımızı, hər nə desək, həmin dəqiqə yanı yerinə yetirir. Bu işləri vallahi bu qədər qabartmağı, bu qədər böyütməyi, yəni Respublika səviyyəsində bunu qaldırmağı, mən buna halbuki təbii ki, mənfi baxıram. Mən öz fikrimi bildirirəm sizə. Yəni bu təmin qurtarardı, təminata müraciət edərdilər. İşdə təmin olunmasaydı, bu məsələ qalxsaydı, bu başqa söhbət ola bilərdi. Ona görə də mən bütün kollektivim adımla bunu öz iradımı bildirirəm və mən bir daha öz səhiyyə müdürümüzə, səhiyyənin direktörünə öz minnətdarımı bildirirəm. Mən sizə əmin edeyim ki, valla həkimə, tibb işçisinə, onun tibb bacısından üçün ikisi tibb işçisi bu qədər qayğılı diqqət heç kim yetirilmir, heç adı yetirilmir. Qazaq rayonu. Qazaq rayonunun səhiyyəsi ön yerlərdən birindədir. Bizim səhiyyənin adına heç kim ləkə gətirə bilməz və gətirməməlidir. Ona görə də mən bir daha iradımı bildirirəm və bütün həkimlərimizi çağırıram ki, bu ağır vəziyyətdə, Respublikada pandemiyanın yayıldığı vaxtında, yəni bizim rəhbərliyimizin, bizim səhiyyəmizin, bizim təbibimizin diqqətini yayındırıb, kiçik belə bir məsələlərə ayırmaq, Respublika səhiyyəmizin bunu yayınmaq, bu düzgün işdir və buna mən çox öz mənfi reaksiyamı verirəm. Mənimlə bərabər yəqin ki, bütün həkimlər, yəni həkimlərimiz bizim həmişə xalqın xidmətində duran adamlardır, xalqın sağlamlığını qoruyan adamlardır. İndi sağ olsun,
Biz gətirib yerləşdiriblər, qurublar, işimizi atmamışıq, işimizi tullamamışıq, işimizlə təminatdan təmin olunmuşuq, təminatımız var, hər bir şeyimiz var. Ne kiçik xırda məsələlər də yəni ki, göz həllini tapacaqdır. Yəni mən istəyərdim bu dövrdə, bu ağır vəziyyətdə belə bir insanların, təbibin, rəhbərliyin, bütün başını, mən bunu başı qatmaq hesab edirəm, işə qıraqdan mənfi təsir hesab edirəm, işi qurmaq lazımdır, işə kömək edirəm.